İranın bir dövlət səviyyəli terrordur və burada xalqımız da burada həmrəylik göstərməz. Yəni burada siyasi partiyalar, müxtəlif insanlar, qazilər. Bu o deməkdir ki, bizim xalqımız İran terroruna qarşı birdir, birgədir. Və biz təbii ki, İrandan bu cinayətin araşdırılmasını, obyektiv şəkildə cinayətkarların tapılmasını, cəzalandırılmasını tələb edirik. Və təbii ki, dövlət olaraq da bu hadisədən dərslər çıxartmalı. Yəni, istər təhlükəsizlik məsələlərlə, istər vətəndaşlarımızın qeydinə qalma məsələlə, hər halda indi ailəsinə baş sağlığı verirəm, səbir diləyirəm Allahdan. Şəhidlər vətənin yaşaması üçün şəhid olmalıdır. İndi, siz deyim, İran bundan sonra hansı aqibət gözləyir? Valla vəziyyət qarışıqdır. İran bilirsiniz elə dövlətdir ki, belə qarışıq proseslərdə nəfəs almağı öyrənib artıq 79-dan bu tərəfə. İndi hər halda İranı hansı aqibət gözləməyə nasıl olmaya, bizim özümüzün bir stabil İran siyasətimiz olmalıdır ki, İran bilsin ki, Azərbaycanla təhdid dilində və yaxud da hədə qorxu dilində danışma olmaz. Bir stabil siyasətimiz olmalıdır İrana qarşı, düşünürəm ki. Çox sağ olun. Təşəkkür, sağ olun.